Azərbaycan ordusunun Xocalı rayonunun Şakənd kəndi istiqamətində yerləşən mövqeləri, Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən atıcı silahlardan atəşə tutulub. Prezident İlham Əliyev Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Kların başlıq etdiyi nümayəndə heyətini qəbul edib. Prezident İlham Əliyev sabah Rusiyaya səfər edəcək. Azərbaycanlı deputatlar Tahir Mirkişli və Soltan Məmmədov Avronest Parlament Assambleyasının komitə iclaslarında iştirak etmək üçün Ermənistana gediblər. Ermənistanda Azərbaycan deputatlarının İrəvana səfərinə görə etiraz aksiyası keçirilib. Xarici İşlər Naziri Ceyhun Bayramov Ermənistanın verdiyi vədləri yerinə yetirməli olduğunu bildirib. Müdafiə Nazirliyinin Satın Almalar və Təchizat İdarəsinin sabiq rəisi Məlik Məmməd Qurbanovun barəsində həbs qəti imkan tədbiri seçilib.